Deyirlər ki, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Dünyanın müxtəlif ölkələrində yaşayan bütün vətəndaşlarımızın hər birini salamlayırıq. Sabahın əsgəri verilişi başladı. Bugünkü dərsimiz daxili xidmət nizamnaməsidir. Sizə bir sual vermək istəyirdim. Əmrlər müzakirə olunmur, icra edilir. Ayrıca biz hərbi ant keçmişik də. Hərbi antda göstərilir ki, hərbi nizamnamələrin tələblərini yerinə yetirəcək komandirlərin və rəislərin əmrlərinə sözsüz tabi olacağam. Axırda deyirsiniz ki, əgər bu andı pozsam, Azərbaycan Respublikasının
qanunları qarşısında cavab verməyə hazıram. Yəni bu siz hərbi and içəndə yəqin ki hərbi and içmə mərasimində sağ olsun hərbi xidmətə gedəndə görəcəksiniz ki hərbi and içmə mərasimində hamınız hərbi andı deyəcəksiniz və altdan imza edəcəksiniz. Hərbi andın mətnini kim deyə bilər? Əliyevlər. Mən Azərbaycan Respublikası vətəndaşı, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin sıralarına daxil olarkən vətənim Azərbaycanın və onun xalqına sadiq olacağıma dair and içirəm. Təntənəli surətdə and içirəm. Azərbaycan Respublikası mənafeyi və onun suverenliyini, ərazi bütövlüyünü və müstəqilliyini şərəflə qoruyacaq. Bundan ötürü qanunu qəzanımı əsirgəməyəcəyəm. Əsirgəməyəcəyəm. Otur. Otur. Və görürsünüz, hərbi andda da siz Azərbaycan Respublikasının mənafeyini, suverenliyini, onun ərazi bütövlüyünü qorunması haqqında siz təntənəli surətdə and içirsiniz. Bugünkü dərsimiz, mən nəyə görə dedim ki, əmrlər müzakirə olunmur, icra edilir. Çünki bizim bugünkü dərsimiz nizamnamələrin biri olan daxili xidmət nizamnaməsidir. Daxili xidmət nizamnaməsi Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçuları arasında onlar arasında olan münasibəti və bir-birləri arasında olan qarşılıqlı münasibətləri göstərir. Deməli, başqa sözlə desək, briqadada və başqa alayda olan daxili nizam intizamı ağarır, göstərir və xüsusi vəzifəli şəxslərin vəzifələrini müəyyənləşdirir. Görək, Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin daxili xidmət nizamnaməsində deyilir ki, orada deməli deyilir ki, hərbi qulluqçuların ümumi vəzifələrini və xüsusi vəzifələrini. Görək, hərbi Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının ümumi vəzifələri nədir? Ümumiyyətlə, əsgərin əsas vəzifəsi nədir? Kim deyə bilər? Silahlı ordu nədən ötürüdür? Məsimli Kamran, silahlı ordu bir ölkənin müdafiə sistemini təmin edir. Həmçinin əsgərin ilk öncə vəzifəsi ondan ibarətdir ki, ilk öncə nizamnamələrə riayət etməli, qanun çərçivəsində bu nizamnamələrini yerinə də yetirməlidir. Bu qədər. Bəli. Bu daxili xidmət nizamnaməsi, ümumiyyətlə bütün nizamnamələr demək olar ki, bütün hərbi qulluqçulara aiddir. Yəni, bu Tariximizin səhifələrini vərəqləsək, orada igid babalarımızın keçdiyi qəhrəmanlıq yollarının izinə rast gələrik. Çünki yaşadığımız bu qaraca torpağı qorumaq üçün onlar düşməndən qorxmadan vətən uğrunda qanının son damlasına qədər mübarizə aparıblar. Onlar vətənə məhəbbətini sözdə deyil, gördüyü işdə, çəkdiyi zəhmətdə sübut ediblər. Məktəblərdə də şagirdləri bu yöndə maarifləndirmə işləri uğurla həyata keçirilir. Belə ki, çağırışa qədərki hazırlıq fənni vasitəsilə gələcək nəsil sözü gedən cəsurların qəhrəmanlıqları haqqında öyrənir və düşmənlə mübarizədən heç zaman qorxmurlar. Gəncədə yerləşən 2 saylı peşə liseyində də sabahın əsgərləri yetişir. Bu dəfə onların qonağı olduq. Belə ki, proqram üzrə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin nizamnamələri barədə birinci kurs tələbələri Vahid müəllimin rəhbərliyi ilə təlimatlandırılıblar. Əsgərlər həmişə formada olmalıdır. Yəni, onlar hamı ilə bir-birlərlə danışanda nəzakətlə danışmalıdır. Bir-birlərlə danışanda, yəni istər əhali ilə, istər hərbi qulluqçu ilə münasibətdə olanda nəzakət qaydalarına əməl etməlidir. Əsgər öz döyüş texnikasını mükəmməl öyrənməlidir. Dövlət sirrini heç kimə verməməlidir. Rəislər öz tabeliyində olan əsgərlərə, yəni özündən kiçik olan rütbəzə olan kiçik olan hərbi qulluqçulara müraciət etdikdə onların birinci yoldaş tutaq ki, müraciət etməlidir yoldaş əsgər, yoldaş çavuş, yoldaş gizir, tutaq ki, yoldaş baş leytinant, deməli rəislər müraciət edəndə sözün əvvəlində yoldaş sözü deməlidir. Tabelikdə olan hərbi qulluqçular da rəisə də müraciət etdikdə yoldaş sözünü mütləq işlətməlidir. Tutaq ki, deməlidir yoldaş baş leytinant, yoldaş kapitan. Bu, yəqin ki, əsgərdən gedir, çavuşdan gedir ki, özünə yüksək rütbəli
hərbi qulluqçuyla danışdıqda mütləq yoldaş sözünü əlavə etməlidir. Əgər sırada durduqda hərbi qulluqçulara bir müraciət etdikdə o sıradan mütləq oldu cavabını verməlidir. Əgər sıradan kənarda ona əmr verilirsə, o saat nə varmalıdır? Fərağat vəziyyətini almalıdır, ona əmr verilirsə və əsgəri salamlaşma deyirlər, sağ əlin orta barmağın sağ ucunu sağ qaşa çatdırmalıdır və bu vəziyyətdə oldu cavabını deməlidir. Əgər sıradan kənarda, əgər sıradadırsa, ancaq oldu. Tutaq ki, deyirək ki, Əsgər Məmmədov, mən, yarıma gəl, oldu. Nə deyirlərsə, yəni bu qaydada verilməlidir. Vahid müəllim deyir ki, bu fən şagirdlərdə vətəninə, xalqına məhəbbət, sevgi aşılamaq, şəxsi xoşbəxtliyini və səadətini onun xeyrinə qurban verməyə hazır olmağı öyrədir. Xalqına, vətəninə, tarixinə və adət-ənənələrinə sonsuz məhəbbət bəsləmək, hər an vətənin müdafiəsinə hazır olmaq gənc nəslin yüksək mənəvi keyfiyyətləri hesab olunur. Vətənpərvərlik deməklə heç vaxt vətənpərvər olmaq mümkün deyil. Deyirəm, mən sizə günləri, bax bu mövzuyə aid tapşırıq verəm. Əvvəlcədən dedim, bax, nizamnamələr, daxili xidmət nizamnaməsidir, insan nizamnaməsidir, sıra təlimi nizamnaməsidir, qarnizon və qaravul xidməti nizamnaməsidir. İndi bu nizamnamələr dedik ki, bütün hərbi qulluqçulara aiddir. İstəyirəm, hər qrupuya ayrıca sual verəm, siz də bu sual ətrafında fikirləşin, öz fikirlərinizi bildirin, harsa bunun üçün sizə bir 5 dəqiqə, 7 dəqiqə qədər vaxt vermək olar. Daxili xidmət nizamnaməsi. Sizin sual hərbi qulluqçuların ümumi vəzifələri. Bu haqqında nə bilirsinizsə, xahiş edəm onu yazın. Hərbi nəzakət və hərbi qulluqçuların davranış qaydaları. Bax, budur, əmrlərin verilməsi və yerinə yetirilməsi qaydası. Bunu sizə verirəm. İstərdim sizə az da olsa, aydınlıq da olsa sizə bir haqqında məlumat yazdım ki, deməli, hərbi qulluqçuların ümumi vəzifələri. Mən bu haqda danışdım ətraflı. Yəni, hər bir hərbi qulluqçunun əsas vəzifəsi nədir? Bizim doğma vətənimizin müdafiəsidir. Hər bir hərbi qulluqçu bizim konstitusiyamızdan gələn bütün qərarları yerinə yetirməlidir. Dediyim kimi, hərbi andın bütün tələblərini yerinə yetirməlidir. Döyüş bayrağını göz bəbəyi kimi qorumalıdır. Əmrlərin verilməsi və yerinə yetirilməsi qaydaları. Bu haqda da mən sizə məlumat verdim. Əmr necə verilir? Əmr veriləndə ona tabilikdə olan hərbi qulluqçu oldu deyir və əmri yerinə yetirməyə başlayır. Hərbi nəzakət və hərbi qulluqçuların davranış qaydaları. Yəni, bütün hərbi qulluqçular, bayaq dediyim kimi, bir-birləri ilə davranış qaydaları bir-birinə siz deyə müraciət etməlidirlər. Dedim ki, rəislər öz tabirində olan hərbi qulluqçulara yoldaş gizir, yoldaş əsgər, yoldaş baş leytinant sözünü deməlidir. Tabirlikdə olan hərbi qulluqçular da öz rəislərinin sözün əvvəlinə ola bilər ki, onun familiyasını bilməsin, deməlidir. Tutaq ki, yoldaş kapitan, yoldaş mayor, yoldaş leytinant, yəni bu nədir? Hərbi davranış qaydalardır. Daxili xidmət nizamnaməsi çəkilən qoşun növlərini, yəni mən dedim ki, bax bu dediyimiz daxili xidmət nizamnaməsi bütün hərbi qulluqçu paltarı geyinən, dedim ki, silahlı qüvvələrə, dedik ki, silahlı qüvvələrin neçə növ var, kim deyə? Zeynə oranın düşmən var, qırıq oşunları, hava müdafiə. Hava hücumundan müdafiə və hərbi hava qüvvələri. Dəniz hərbi var. Hərbi dəniz qüvvələri. Otur. Yəni, daxili xidmət nizamnaməsi yox, bütün nizamnamələr, bütün silahlı qoşun növlərinə və digər silahlı birləşmələr deyəndə orada gedir dövlət sərhədi xidmətidir, daxili qoşunlardır, xüsusi dövlət mühafizə xidmətidir, bir də mülki müdafiə qoşunlardır. Dedik, ondan əlavə də bütün qərargahlardır, sonra hərbi liseylərdir, bütün hamısına, bax bu, bütün nizamnamələr orada yerinə yetirilir. İnsan nizamnaməsi, deyin görün bir, hansı olur sizə? Əmrlərin verilməsi və yerinə yetirilməsi qaydaları. Buyur. Əliyev tanır, əmrlərin
onların tabiatı güzel bir onların tabiatı güzel verildi. Ve bir biz zaruri hallarda tabi olana onun da başta reisini bilmeden emir verir. Ve her bir olunca emir verdikte o oldu oldu cevabını vermeli. Əsgər dediyimiz, qulaqsın bir dəqiqə, əsgər dediyimiz manqa komandirinə tabidir. Bölük komandiri birbaşa, yəni manqa komandirindən icazə almadan birbaşa əsgərə əmr verə bilər. Müəllim və peşə liseyinin rəhbərliyi çağırışa qədərki hazırlıq fənninin əhəmiyyətini belə izah etdi. 2 nömrəli Gəncə peşə liseyində 30 qrup üzrə 524 nəfər şagird təhsil alır. Onlardan 404 nəfəri gənclərin çağırışa qədərki hazırlıq fənlərində iştirak edirlər. Yəni onlar 3 illik təhsil bazasında olan şagirdlərdir. Bir də 2 illik təhsil bazasında olan qruplarda bu fənlər tədris olunur. 3 illik təhsil bazasında olan qruplar üzrə 3 il ərzində 124 saat hərbi dərslər tədris olunur. 2 illik tədris qruplarında isə 116 saat dərs tədris olunur. Onlar kurslar üzrə bölünmüşdür. Belə deyək ki, birinci kurslarda 38 saat, ikinci kurslarda 38 saat, qalan saatda isə üçüncü kursda tədris olunur. Yəni 76 saat üçüncü kurslara qalır. Yəni bu şagirdlər, yenə deyirəm, 9-cu sinif təhsil bazasında məktəbə müraciət edib qəbul olunan tələbələrə aiddir. Yerdə qalan birlik təhsil qruplarında olan tələbələrə bu fənlər tədris olunmur, çünki orta təhsil başa vurub gəlmiş tələbələrdir. Biz bu günləri Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 4 nizamnaməsindən biri olan daxili xidmət nizamnaməsi haqqında şahidlərə ətraflı məlumat verdik. Bu daxili xidmət nizamnaməsinə məlumat verməkdən məqsəd bütün hərbi qulluqçuların arasındakı olan münasibətləri şahidlərə ətrafa başa saldıq. Şahidlərə biz komandirlərin verdikləri əmrə necə cavab vermələr haqqında, onlarla necə davranış qaydaları haqqında ətraflı məlumat verdik. Şahidlər bir növ bu dərsdə aktiv iştirak etdilər. Çalışacağıq ki, növbəti dərslərimizə daha yaxşı quraq. Bölük komandiri manqa komandirinə icazə almadan, tağım komandirinə icazə almadan birbaşa əsgərə əmr verə bilər və əsgər də həmin əmri yerinə yetirməyə borcludur. Əmr vaxtında dəqiq və sözsüz yerinə yetirilir. Əmr yerinə yetiriləndən sonra mütləq həmin o əmr alan hərbi qulluqçu əmrin icrası haqqında mütləq öz rəisinə məlumat verməlidir. Həmin rəis də həmin əmrin yerinə yetirilməsinə mütləq nəzarət eləməlidir və əmr yerinə yetiriləndən sonra gedib həmin əmri yoxlamağa bir növ həmin rəis borcludur. Biz günləri 4 nizamnamədən biri olan daxili xidmət nizamlarınız haqqında sizə ətraflı məlumat verdik. Bax, sizcə biz nə nəticə çıxartmalıyıq? Bugünkü dərsdən nə qazandıq? Nə haqda məlumatlı olduq? Biz bu dərsdən məlumatlı olduq ki, yəni daxili xidmət nizamnaməsi bütün hərbi qulluqçular üçün onun yerinə yetirilməsi lazımdır, vacibdir. Deməli, hərbi qulluqçu əgər dediyim kimi, hərbi qulluqçusa mütləq o verilən 4 nizamnaməni yerinə yetirməlidir. Bütün nizamnamələr bizim Milli Məclis tərəfindən 1994-cü ildə təsdiq olunmuşdur. Mən sizə bir daha xatırlatmaq istəyirəm ki, nizamnamə 4-dür, daxili xidmət nizamnaməsidir, intizam nizamnaməsidir, qarnizon və qarabul xidmətləri nizamnaməsidir, bir də sıra təlimi nizamnaməsidir. Bu nizamnamələrin hamısı, dedim ki, 1994-cü ildə, sentyabr ayında Milli Məclis tərəfindən təsdiq olunubdur və bu, Əmirlər Külliyyatına daxildir. Qiymətləndirmə aparmaq lazımdır. Deməli, bugünkü dərsimizdə qarnizon və qarabul xidmətləri nizamnaməsinin qrupu bugünləri 5-ə layiq cavab verdi. Deməli, daxili xidmət nizamnaməsi şahidlərindən
heç səs çıxmadı. Deməli, bunlar yəqin ki, növbət dərsdə hazırlaşarlar. İki qiymətlə qiymətləndirirlər. İntizam zanaməsi qrupasının uşaqları bir suala cavab verdi. Dörd qiymətlə qiymətləndirirlər. Və sıra təlimin zanaməsi də dörd qiymətlə qiymətləndirilir. Vətənin azadlığı və istiqlaliyyəti yolunda canını qurban verən qəhrəmanlar heç vaxt unudulmur, tarix onları ölümsüzlüyə qovuşdurur. Azadlıq istər acı olsun, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Elə güman eləyirdim ki, sən də bu yolun yolcusu olacaqsan. Lakin sən anlamadın ki, bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Xürrəmilər hərəkatının ən görkəmli rəhbəri, Ərəb Abbasi xilafətinə qarşı Azərbaycandakı üsyana rəhbərlik etmiş böyük sərkərdə və xalq qəhrəmanı Babəkin doğum tarixini hələ də dəqiqləşdirmək mümkün olmayıb. Tarixçilər dolayı məlumatlara əsaslanaraq belə hesab eləyirdilər ki, o 798-800-cü illərin birində Bilalabadda dünyaya gəlib, əsl adı Həsən olub. Atasının ölümündən sonra karvanlara qoşularaq Azərbaycan hər tərəfini gəzib. Bilalabad yaxınlığındakı dağlarda yerləşən Bəz qalasında Cavidan adlı varlı vilayət hakimi Xürrəmi yaşayırdı. O, bir dəfə qışda qalaya qayıdarkən qar fırtınasına düşür. Məcbur olub Bilalabada dönür. Həsənlə də bu zaman tanış olur. 16-17 yaşlı cavanın ağlına, fərasətinə heyran qalır və onu özü ilə Bəz qalasına aparır. Həsən az vaxtda hamının hörmətini qazanır və məşhurlaşır. Cavidan döyüşlərin birində öldürüldükdən sonra onun vəsiyyətinə əsasən Xürrəmilərə başçılıq edən Həsən özünə Babək adı götürür. Bu olmuşdu 816-cı ildə. Yəqin bilirsiniz, tarixdə Xürrəmilər üsyanı deyilən hadisələr yaşanıb. Bu üsyan Babək tərəfindən qaldırılmışdı. O, həm fikirləri və silahdaşları qarşısında ərəbləri qovmaq və ədaləti bərpa etmək vəzifəsi qoymuşdu. Belə də oldu. Babəkin başçılığı ilə ərəblər öldürülür və ya ölkədən qovulurdu. Az sonra bütün Azərbaycan Xürrəmilərin əlinə keçdi. Üsyan şimaldan cənuba adladı. Bu da olmuşdu 819-cu ildə. Bəs sonra nələr baş verir? Ərəb xəlifəsi Babəkin üstünə bir-birinin ardınca say seçmə qoşun göndərir. Hər dəfə də məğlub olur. Bu minvalla Babək xilafətə qarşı təxminən 17 il vuruşur. Döyüşlərdə 225 mindən çox ərəb əskəri və sərkərdəsi öldürülür. Yeni xəlifə möhtəsi Babəkin üzərinə sərkərdə Afşinin başçılığı ilə daha böyük qoşun göndərir. 836-cı ildə Azərbaycana daxil olan Afşin Bəz qalasını mühasiriyə alır. Qüvvələrin qeyri-bərabər olduğu bu döyüşdə məğlubiyyəti uğrayan Babək qalanı tərk eləyir və özünü Bizansa yetirmək istəyir. Afşin onun ardınca hər yana dəstə yolluyor. Təqiblər başlayır. Təəssüf ki, Babək bu təqiblərdən qaçıb qurtara bilmir. Köhnə tanışlarından olan Səhil İbn Sumbat adlı bir vilayət hakimi Babəki aldadaraq əsir alır və Afşinə təhvil verir. Xəyanət qurbanı olan Babək 838-ci ildə edam olunur. O vaxtdan görün nə qədər vaxt keçir. 1000 ildən də çox zaman ötməsinə baxmayaraq, Babək və onun başçılıq etdiyi Xürrəmilər üsyanı yaddan çıxmır. Bu hadisələr Azərbaycan tarixinin parlaq səhifələrindən biri kimi xalqın hafizəsində yaşayır. Şah İsmayıl Xətai kimdir? Şah İsmayıl Səfəvi Xətai 14 yaşında hakimiyyətə gələn 14 ilə 14 ili birləşdirərək vahid və indiyə qədər ən böyük Azərbaycan dövləti, Səfəvi dövlətini yaradan bir şəxsiyyətdir. Xətai ilk dəfə Azərbaycan dilini rəsmi dövlət dili elan edən dövlət başçısı olub. Halbuki özlərini türk varisi hesab edən Osmanlıda dövlət dili fars dili idi. Bunun nəticəsidir ki, Azərbaycan dilində fars sözləri istifadə olunur.
olunduğu kimi, fars dilində də türk sözləri öz yerini tapıb. Şah İsmail Xətai 1487-ci ilin iyunun 23-də Ərdəbil şəhərində kökü tarixin çox-çox uzaq çağlarına gedib çıxan nüfuzlu Azərbaycanlı zadəgan ailəsində anadan olub. Xətai ləqəbi altında yazan tanınmış şair, Azərbaycanın və İranın görkəmli dövlət xadimi olmaqla yanaşı Səfəvilər dövlətinin banisidir. Orta əsrlər Azərbaycan ədəbiyyatı tarixinə Şah İsmail Xətai kimi nəhəng şəxsiyyətin, söz sənət adamının adı qızıl hərflərlə həkk olunub. Xətai özü ana dilimizdə şeir yazmaqla yanaşı, başqa şairləri də hər zaman ana dilində yazıb yaratmağa çağırırdı. Onun dövründə Azərbaycan türkçəsində danışmaq, ədəbiyyat, poeziya nümunələri yaratmaq bir ənəniyə çevrilmişdi. Xətai hakimiyyətə gəldikdən sonra tariximizin, mədəniyyətimizin, milli təhsilimizin yeni səhifələri işlənib hazırlanıb. Ağla sığmaz cəsarətə malik bir bahadır olan Xətai, başqa dövlət başçıları çadırlarından döyüşü izlərkən, hələ 14 yaşı tamam olmamış qoşunun önünə hücuma keçirdi. Şirvana yürüş zamanı Kür çayı daşır, qoşunun yolunu sel alır. Qoşunda tərəddüd yayıldığını görən Şah İsmail atı ilə birgə çaya atılıyır. Onun dalınca digər sərkərdələr və qoşun da çayı yararaq qarşı sahilə keçir. Ədalətli hakim olan Şah İsmail Osmanlı dövləti ilə vuruşmaq istəmirdi. Lakin şərqində güclü qonşu istəməyən Sultan Səlim 200 minlik qoşunla Azərbaycana yürüş etməyə qərarlıydı. Buna görə də Şah İsmail qərara gəlir ki, Osmanlı qoşununun qarşısına çıxaraq bütün torpaqları yandırıb yararsız hala salsın. Məqsəd düşmən qoşununu ac, susuz qoyaraq əldən salıb geri qaytarmaq idi. Bunun üçün Şah İsmail torpaq sahiblərinin ziyanları müqabilində onları neçə illik vergidən azad etdi. Onun dövründə ana dili mədrəsələr, təhsil müəssisələri fəaliyyətə başlayıb, yüzlərlə həmvətənimiz təhsil alıb. Milli poeziyamızın, dövlətçilik tariximizin yeni qızıl səhifələrinin yazılmasında Şah İsmail Xətainin əməyi danılmazdı. Ana dilim, Xətainin şeir dili, divan dili, fərman dili. Ana dilim, milyonların danışdığı böyük bir dil. Xətai yaradıcılığı, poeziyası ana dilimizdə yazılan qiymətli sənət inciləri kimi min illər sonra da yaşayacaq. Görkəmli şəxsiyyət 1524-cü ilin may ayının 23-də Ərdəbildə dünyasını dəyişib. Bizim hər birimizin ən böyük arzusudur qələbə. İşğal olunmuş torpaqlarımızın, doğma Qarabağımızın geri qaytarılması, azad olunması. Mən inanıram ki, qeyrətini arxalandığımız, ümidimizi bağladığımız igid oğullarımız, bugün parta arxasında eləşən, sabah düşmənlə döyüşən mərdlərimiz bizə qələbə sevincini yaşadacaq. Qarabağ həsrətinə son qoyulacaq. Buraxılışımızı burada yekunlaşdırırıq. Salamat qalın.